Hər vaxtınız xeyir. Probleminizi hər zaman işıqlandırmağa hazır olan komandamız bugün də sizin üçün qaranlıq qalan məqamlara aydınlıq gətirəcək. Siz də bizə müraciət edin ki, probleminizi işıqlandıraraq onun həllinə kömək edək. Bizə məktub şəklində müraciət etmək istəyənlər üçün ünvanımızı təqdim edirik. Nərimanov rayonu, Əhməd Rəcəbli küçəsi 2-21. Məktubda probleminizlə yanaşı ad və soyadınızı, şəxsiyyət vəsiqənizin seriya və nömrəsini, eləcə də əlaqə telefonunuzu qeyd etməyi unutmayın. Həmçinin bizim 055 510 0202 qaynar xəttimizlə də əlaqə saxlayaraq şikayətinizlə bölüşə bilərsiniz. Bir neçə gün öncə paytaxtımızda yeni liflərin quraşdırılma işlərinin davam etdirilməsi ilə bağlı reportajı sizə təqdim etmişdik. Amma bu proses mərhələli şəkildə həyata keçirildiyindən təəssüf ki, hələ də lift problemi ilə üz-üzə qalan sakinlərin sayı az deyil. Və nəzərə alsaq ki, çox mərtəbəli binalarda liftin olması insanların mənzil başına tez və rahat çatmasına xidmət edir, onda liftsizlikdən əziyyət çəkən sakinlərin şikayətinə biganə qalmaq mümkün deyil. Deyirik bu cəmaata niyə bu əziyyət verirsiniz? Şəhlələr yazıq deyil, sizin balalarınız da var. Bunlara niyə belə əziyyət verirsiniz? Bizə kömək edin. Yaşlı anatalarımız əziyyət çəkir. Çıxılmaz vəziyyətdə qalmışıq. Bu sözləri Xətai rayonu Əhmədli qəsəbəsi Sarayeva küçəsinin sakinləri bizə müraciətlərində yazmışdılar. Problemdən agah olmaq üçün sözü gedən ünvana yollandıq. Məlum oldu ki, ürəyi dolu sakinlər yaşadıkları binadakı liftin qəzalı vəziyyətdə olmasından şikayətçidirlər. Onlar deyir ki, illərdir qarşılaşdıqları bu problemə əncam çəkən tapılmır ki, tapılmır. Düz mən anadan olandan 77-ci ildə bu binada yaşayırıq. Bu binada yaşayırıq, bizim lift problemimiz var. Başqa heç bir şeydən bəlkə bizim problemimiz olmazdı. Evdə yaşlı anam var, yaşlı atam var, üçüncü qrup bacım var. Bu lift bir həftə ərzində bir gün işləyir, iki gün işləyir, bir də xarab olur. Şikayətimiz odur ki, gəlsinlər bu liftə baxsınlar, bizə təzə lift qoysunlar, əncam çəksinlər bu liftə. Mən inanırsınız, bir gün ərzində bəlkə 10 dəfə, 5 dəfə qalxıb bu liftdən düşürəm. Evdə xəstələrim var, mən dərman almalıyam, bunun produktu var, bunun bir şeyi var. Mən nə qədər qalxıb düşməliyəm? Zəng eləyirik, həkim gəlmir, medsestra gəlmir. 9-cu mərtəbənin adını eşidəndə medsestra da gəlib iynə vurmaq istəmir. Qalıb pis vəziyyətdə. Kim başçı bilir ki, oranın lifti işləyir? Soruşur. Soruşdu neçənci mərtəbədə qalırsınız? 9-da. Liftiniz işləyir mi? Xeyr, işləmir. Bütün binada bu binada hamısı dəyişir. Bir dənə bizim blokdan başqa qalır. Bu binada bir dənə bizim blokdan başqa. Səbəb nə göstərilir dəyişir? Valla səbəb heç nə. Yəni gəlir gedirlər boş-boş. Nə qədər deyirik, xeyri yoxdur. Binada illərdir hökm sürən bu vəziyyətdən ən çox yaşlı sakinlər əziyyət çəkir. Elə bu ağ bir çay nənə kimi. Xahiş edirik, bizim liftimizi düzəltsin. Nəzərə alsınlar bizə, bana belə şey olmaz. Yəsiz xəstə adamdır, bu necə qalsın 9 ilə? Niyə yəsiz siz görür bana, yəsiz var yeri. Qalmışam, tutsak kimi öyrə, həkim deyə düşkünə düşə bilirəm. Nətər düşür mən bunu, düşə bilirəm. Xəstə adamdır, ben... Nətər bunu düşürdüm, qaldırım. Bu görüntülərdən sonra binanın yuxarı mərtəbələrində yaşayan sakinlərin halından danışmağa söz qalmır. Nə vaxt düzəltmişlər, yenə də adam utanır hər dəfə zəng eləməyə. Ay oğlum gəlin düzəldin, ay oğlum gəlin düzəldin. Onsa iki etajdan bir, dördlə, dördüncü mərtəbədə, bir də bizim etajda, altıncı mərtəbədə açılır. Bir də səkkizdə. Onsuz da budur. Yəni, bu dəyişilməlidir. Yəni, 44 ildə bir dəfə heç olmasa bu dəyişilsin də. Nə deyirik ki biz? Mənim blokumda 3 etajdan bir knopka var. Mən qalxıram 7-yə, oradan düşürəm 5-ə. Niyə? Kimə deyil onu? Sakinlər yaşadıqları 9 mərtəbəli binanın liftində bir neçə dəfə təhlükəli hadisə yaşandığını da deyirlər. Xoşbəxtlikdən ölüm halı qeydə alınmayıb. Amma bədbəxt halların sonralar yaşanmayacağına kimsə əmanət verə bilər ki? Bir dəfə baş verib, deməli, 6-cı mərtəbəni deyirsən, qız belə lift yanıb, sonra 1-ci mərtəbə düşüb polun aşağı. Qızı padvaldan çıxartmış, o vəziyyətdə acı alınıb. Dəndə o dərəcə gəlib çıxmalıdır ki, qardaşlar, ölüm hadisəsi olsun, ondan sonra çarə qılsın. Bunu dəndə olmamış, bunu aradan qaldırmaq lazımdır. Problemlərdən dilə gələn müsahiblərimi dinlədikdən sonra məsələ ilə bağlı Xətai rayon icra hakimiyyətindən münasibət öyrənməyə çalışdıq. Xətai rayon icra hakimiyyətinin ictimai siyasi və humanitar məsələlər şöbəsinin müdiri Pənah İmanov Sarayeva küçəsindəki köhnə lift problemlərindən agah olduğunu bildirdi. Sarayeva küçəsi ilə bağlı problemlərlə də qədər nəzərinizə çatdırıram ki, Azərbaycan Respublikası Prezidentinin müvafiq sərəncamı ilə
Bakı şəhərində istismar müddəti başa çatmış liflərin yeniləri ilə əvəz olunması həyata keçirilir. O cümlədən də bu Xətai rayonunda bu işlər görülür. Və adı çəkilən ünvanda da yaxın zamanlarda bu problemin həlli baş tutacaqdır. Yəni, həmin binada da liflərin yenilənməsi məsələsi həyata keçiriləcəkdir. İnanırıq ki, bina sakinlərinin qarşılaşdığı problem deyildiyi kimi yaxın zamanda öz həllini tapacaq və biz də mövcud problemə yenidən qayıtmaq zərurətini hiss etməyəcəyik. Ümid edək ki, verilən bütün vədlər icra edilərək öz həllini tezliklə tapacaq. Övladlarımızın sevimli məkanlarından biri olan Bakı Zooparkında artıq 2 ildir ki aparılan təmir bərpa işləri bitib və yaxın günlərdə o yenidən istifadəyə veriləcək. Bakı sakinlərini təmirdən sonra bu gözəl məkanda müxtəlif yeniliklər gözləyir. Həmçinin bura nadir heyvanlar gətiriləcək və ən əsası Bakı Zooparkının da simvolu olan flamingo quşlarını burada görmək mümkün olacaq. Bakı Zooparkında yenidən qurma işləri sürətlə davam edir. Zoopark demək olar ki, yenidən qurulur. Parkın ərazisi 2 hektardan 4 hektara kimi genişləndirilib. Əvvəlki illərlə müqayisədə yenidən qurulan zooparkda saxlanılan heyvanların da sayı artırılacaq. Artıq bununla bağlı qonşu ölkələrdə danışıqlar aparılır. Moskvada bizim konferansımız keçirilirdi. Orada akvaloqa şirkəti ilə bağladığı müqaviləyə əsasən detallar müzakirə olundu, hansı ki, akvaterarium üçün yeni sürünənlər, yeni balıqlar, balıq növləri gətirilməsi nəzərdə tutulubdur. Yəni, müqaviləmiz var. Bundan əlavə, akvaterariumda yeniliklərdən biri o olacaq ki, Xəzər dənizində yaşayan balıqların 5 növünü nümayiş olunacaqdır. Demək istəyirəm, yeniliklər çox olacaqdır. Zooparkda fiziki qüsurlu olan uşaqların da rahat istirahət etməsi üçün şərait yaradılıb. Azər Hüseynov bildirdi ki, təmir bərpa işləri bu sürətlə davam etsə, yaxın zamanda zoopark Bakı sakinlərinin üzünə açıq elan ediləcək. Problemli uşaqlar keçidi üçün, yəni arabada keçməsi üçün şərait nəzərdə tutulub, gəzməsi üçün nəzərdə tutulubdur. Sonra uşaqlar üçün orada lektoriya olacaqdır. Yəni təbiətin, faunanın, floranın tanınmasıyla əlaqədar orada verilişlər aparılacaqdır. Yəni orada iştirak edə biləcəklər məktəb uşaqları. Səbirli olmaqlarını arzu edirəm. Səbirli olsunlar, gözləsinlər inşallah. Allahın köməkliyinlə hesab edirəm ki, yaxın zamanda zooparkımız açılar və biz hamımız sevinərik. Qeyd edək ki, Bakı Zooparkı 2 ilə yaxındır ki, təmirə dayanıb. Parkın yenidən qurulması Aidiya İctimai Birliyinin təşəbbüsü ilə həyata keçirilir. Zooparkın heyvanları isə müvəqqəti olaraq Qaradağ rayon Səlyan şosesində yerləşən sığınacağa köçürülüb. Bu il Ramazan bayramı 13 may tarixinə təsadüf edəcək. İmkanı olan müsəlman ailəsinin hər bir üzvü üçün fitrə zəkatı çıxarması, imkansızlara ehtiyacı olan ailələrə verməsi vacibdir. Qeyd edim ki, Qafqaz Müsəlmanları İdarəsi Qazılar Şurasının fətvasına görə adam başına 5-10 manat arası fitrə zəkatının verilməsi tövsiyə olunur. Bu il Ramazan bayramı mayın 13-ü qeyd olunacaq. Təəssüf ki, bu ildə koronavirus səbəbindən məscidlərdə bayram namazı qılınmayacaq. İslam aləmində Ramazan bayramında valideynlərə, qohum əqrabaya baş çəkilməsi, küsürlərin barışması, yetim, kimsəsiz ehtiyacı olanlara qayğı göstərilməsi, dünyasına dəyişmiş yaxınların qəbrlərini ziyarəti bəyənilən əməllərdən hesab olunur. Bu özəl gündə hər bir müsəlmanın boynuna düşən vacibatlardan biri də fitrə zəkatı çıxartmaqdır. Bayramdan bir gün əvvəl bayram namazına qədər ailə başçısı ailə üzvlərinin sayı qədər fitrə çıxarmalıdır. Fitrə zəkatının ödənməsi dinimizdə vacib əməllərdən biridir. Hədislərdə qeyd olunur ki, kim fitrə zəkatını verməsə orucu qəbul olunmaz. Yəni, fitrə zəkatı vacib bir ibadətdir. Ramazan ayının sonunda ödənməsi vacibdir. Və Ramazan bayramı günü çatdırılmalıdır ehtiyaclı insanlara. Fitrə zəkatı nə zaman ayrılır? Bayram axşamı, yəni ayın 13-ü tutaq ki, Azərbaycanda bayramcı, 12-si axşam fitrə zəkatı ayrılır, ayın çıxdığı bilinəndə. Və nə yaxşı olar ki, axşamla insan fitrə zəkatını öz sahiblərinə çatdırsın, yəni ehtiyaclı insanlara çatdırsın. Əgər gecə ilə çatdıra bilməsə, bayram namazının vaxtına qədər, yəni təxminən saat 8-ə, 9-a qədər
səhər saat 8-9'a qədər fitrə zəkatına ehtiyaclarına çatdırsın. Bunu da edə bilməsə gün ərzində fitrə zəkatını çatdırması lazımdır. Fitrə zəkatı 3 kilogram arpa, buğda, un, düyü, kişmiş, xurma məbləğində pul vəsaiti ilə də ödənilə bilər. Yəni, həmin məbləğdə pul vəsaiti ödənilə bilər. Bu, həmin dediyim o ərzaq növlərinin 3 kilogramı qədər. Və yaxud da ərzaq şəklində də bu fitrə zəkatı ehtiyaclı insanlara çatdırıla bilər. Fitrə zəkatını qohum əqrabada, qonşuluqda olan fəqirə vermək vacibdir. Əgər yaxında, qohum əqrabada və qonşuda fəqir yoxdursa, onu uzaq bir fəqirə vermək olar. Bir ay oruç tutmaq fərz olduğu kimi Ramazan bayramında fitrə vermək də vacibdir. Əgər kimsə üzrlü səbəbdən fitrəni vaxtında çıxara bilməyibsə, imkanı olan kimi çıxarmalıdır. Yaxud da fitrəni vaxtında çıxarmağı unudubsa, yadına düşən kimi çıxarmalıdır. Bayram həftəsinə təsadüf edən növbəti görüşümüzü bitiririk. Sizinlə sabaha dək sağollaşıram. Siz isə Azərbaycan və dünyanın hər bir yerindən dəqiq və operativ məlumatları sizə çatdıran Real TV-ni izləməyə davam edin. Sağ olun, salamat qalın.